Programı Azərbaycan dilində xəbərlər proqramı BN1200 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Çin Sinopharm peyvəndinin Dünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənib, təsdiqlənməyəcəyi bu gün bilinəcək. Sessiyaya bir neçə saatdan sonra başlayacaq. 100 min doza Çin peyvəndi Sinovax bu gün Gürcüstana gələcək. Bu peyvənd Sinopharm kimi daha təhlükəsizdir və daha az yan təsir göstərir. Tədqiqatlar göstərir ki, ənənəvi metodlar hardan hazırlanan peyvənd ən çox 60 yaşına dək vətəndaşlar üçün təsirli olur. Eyni zamanda ölkədə peyvəndləmə prosesi mayın 4-də başlayacağı Sinopharm peyvəndi üçün qeydiyyat davam edir. 18 yaşından yuxarı vətəndaşlar peyvənd ola biləcəklər. Gürcüstanda 1433 yeni koronavirus halı aşkarlanıb. Bu barədə məlumat bir az bundan əvvəl hökumətin StopCovid xüsusi saytında yeniləndi. Son 24 saat ərzində ölkədə 1160 nəfər sağaldı. Son gündə 18 pasiyent həlak oldu. Ölkədə yoluxmuş insanların sayı artmaqdadır. Lakin bu günə qədər hökumət virusun yayılmasının qarşısını almaq üçün əlavə məhdudiyyətlər tətbiq etməyib. Qaydaların icrası sərtləşib. Mütəxəssislər qarşıdan gələn tətillər barədə danışır və hərəkətliliyi minimuma endirmək vacib olduğunu, əks halda ölkədə tənzimləmə və məhdudiyyətlərin tətbiq edilməsinin qaçılmaz olacağını söyləyirlər. Amnistiya layihəsinin iki fərqli versiyası artıq parlamentdə qeydiyyatdan keçdi. Mövqələri uzlaşdırmaq cəhdləri uğursuz oldu. Hökumət və müxalifət amnistiya qanunu ilə bağlı fərqli fikirdədir. Müxalifət versiyasında deyilir ki, amnistiya üçün qurbanların razılığı lazımdır. Tərəflər arasında qəsdən sağlamlığa ağır zərər vurma maddələrinin nə icraçıya, nə də qanun icrasına amnistiya tətbiq etməyi barədə razılaşma var. Tərəflərin razılığa gələ biləcəyi gələn həftə məlum olacaq. Milli Hərəkatın sədri Nik Ameliyanın məhkəməsi bugün Tbilisi Şəhər Məhkəməsində keçiriləcək. Bugünkü iclasda Nik Ameliyanın girov müqabilində həbsdən çıxarılması məsələsinin müzakirə ediləcəyi gözlənilir. Nik Ameliyan 17 fevralda həbs cəzasını məhkum edildi. O, 20 iyun qrup zorakılığının təşkili və istiqamətləndirilməsini işi ilə bağlı ittiham olunur. Bu, sizə 12.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 15.00-ə qədər sağollaşıram.